Şəftəlini yaxşı yuyuruq. Yumaq lazımdır soyuq su ilə. Şaftalını təmizlədikdən sonra çox da xırda olmadan kubik şəklində xırda doğrayıram. Hər 1 kg təmizlənmiş şaftalı üçün 1 kg şəkər tozu götürürəm. Şaftalını 3-4 saat şəkərdə saxlayıram. Şaftalını şəkər tozunda saxlamışam 4 saatdır. Nə qədər şirəsi, şərbəti çıxıb. Heç bir qaşıq da su əlavə etməmişəm. Və indi vam odda bişməyə qoyuram. Qaynara düşdükdə 5-10 dəqiqə qaynadırıq və üzünə yığılan köpüyü yığırıq. Təqribən 10-15 dəqiqə qaynadıqdan sonra oddan götürmək lazımdır. Hər dəfə 10-15 dəqiqə qaynadıram və tam soyduqdan sonra yenidən bişməyə qoyuram. Artıq 3-cü dəfədir, sonuncu dəfə pişirəcəyəm və tam axıra kimi, hazır olana kimi pişirmək lazımdır. Artıq şəftəli mürəbbəm hazırdır. Tam soyduqdan sonra bankalara yığıram. Şirəsi də bal kimidir. Çünki buna su qatılmayıb, öz şirəsində pişib. Ətri də çox gözəldir. Şaftalı ümumiyyətlə tez xərəb olan qızqıran bir meyvə olduğu üçün çalışın onu yaxşı pişirəsiz. Artıq mürəbbəmiz hazırdır. Gördüyünüz kimi rəngi də çox şəffafdır. Ətri də çox gözəldir. Su əlavə etmədən şaftalı öz şirəsində. Gördüyünüz kimi şirəsi də bal kimidir. Çox dadlı və ətirli alınır. Hazırlayan hər kəsə nuş olsun. Sağ-salamat işlədəsiz. Sağ olun, sağlıqla qalın.